Sabah Yer Körəsini kifayət qədər güclü maqnit casırğası birləyəcək. Lentaz xarici mediayə istinadla bildirir ki, mütəxəssislər buna qırmızı təhlükə dərəcəsi təyin ediblər. Onlayn hesablamalarına görə, fırtına key indeksində 5-ə çatacaq və bu bir çox insanın sağlamlığının pisləşməsinə, başgicəllənməyə və xroniki xəstəliklərin kəskinləşməsinə səbəb ola bilər. Qeyd edək ki, günəş alovlarının yaratdığı bütün casırğalar güc səviyyəsinə görə təsnif edilir. Key indeksi 1-dən Key indeksi 9-a qədər hesablanır. Key indeksi nə qədər yüksək olsa, onun nəticələri bir o qədər güclüdür. Ke indeksi 5-dən yuxarı olan bütün qasırğalar qırmızı səviyyəlidir. Onlar peyk mobil və ya radio rabitəsi ilə bağlı problemlər yarada bilər. Çox vaxt belə günlərdə insanlar sağlamlığının pisləşməsindən, baş ağrılarından, konsentrasiyanın və yuxunun pozulmasından şikayətlənirlər. Belə hallarda xroniki xəstəlikləri və immuniteti zəif olan insanlar risk altında olurlar.